ATV Səhər devam edirəz dostlar. Artıq dünəndən Ramazan bayramı ilə əlaqədar paytaxtın Yasamal və Nizami rayonlarında keçirilən yarmarkalarda fermerlər öz məhsullarını birbaşa satışa çıxarıblar. Paytaxt sakinləri bu yarmarkalardan keyfiyyətli məhsulları daha ucuz qiymətə ala bilərlər. Nizami rayonunda yarmarka Qara Qarayev prospekti 36A ünvanında, Yasamal rayonunda isə yarmarka Ələsgər Ələkbərov küçəsi 225 saylı orta məktəbin qarşısında təşkil olunub. Elə hazırda müxbirimiz Yetər Kərimli də bu ərazidədir, yarmarkadadır. Salam Yetər. Sabahın xeyir olsun. Sabahınız xeyir Pərvin, Sənan, ATV Səhər izləyiciləri. Bayramın ikinci günündə sizi salamlayıram. Biz hazırda bayram münasibəti ilə təşkil olunan yarmarkadayıq. Bax, elə yanımda satıcılardan biri də var. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bax, səhərin ilk saatlarıdır. Satış olub mu? Bəli, olub. Sifət eləmişik. Adınız necədir? Atazadə Asif. Asif bəy, bax, bu gilas hara gilasıdır və neçəyədir? Açmaz gilasıdır. 4.27-yədir, 4 manatadır. İki qiymətədir var. Bəli. Bəli, bu yarmarka kənddən şəhərə brendi altında təşkil olunur. Ona görə də sakinlər bura gələrək səmərəli qiymətə həm də keyfiyyətli məhsullar əldə edə bilərlər. Amma bütün suallarımızı daha ətraflı Dövlət Aqrar Ticarət Şirkətinin direktoru Leyla Məmmədova cavablandıracaq. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Leyla xanım, bax, ilk olaraq bizə maraqlıdır. Bura daha çox hansı bölgələrdən məhsullar gətirilir? Bura müxtəlif bölgələrdən, əsasən indi meyvə, tərəvəz bolluq olan dönəmdir. Əlbəttə ki, qərb zonasından yanaşı, əksər məsafə yaxınlığına görə şimal və canım zonasından gələn fermerlərimizin sayı daha çoxdur. Bəs qiymətlərə necə nəzarət olunur? Qiymətlər yarmarkalarda həqiqətən çox münasibdir. Yəni, vətəndaşlar hətta bu Yasamal yarmarkasında biz hal-hazırda ətrafdakı marketlərdən müqayisə edə bilərlər. Görərlər ki, misal üçün 12-10 manat arası normalda marketlərdə olan alça bizdə 4 manatadır. Və yaxud da 7 manat 60 qəpiyə olan gilas, xaçması gilası bizdə 4 manat 20 qəpiyə satılır fermerlər tərəfindən. Hətta bundan daha münasib olan qiymətli məhsullar var. Bildiyiniz kimi qiymətlər həm sortlarından, kalibrindən görə dəyişir. Və əlavə olaraq qiymətlər necə tənzimlənir? Burada iştirak etmək istəyən bütün fermerlər bilsinlər ki, yəni ödənişsizdir. Hər şey, yəni istər ləvazimatlar, istər geyim formaları, istər iştirak haqqı, hər şey pulsuzdur. Və məhz buna görə bu şəraiti biz Kənd Təsərrüfatı Nazirliyi olaraq fermerlərimizə təqdim edirik. Hətta əgər fermerlərin məhsulları gətirməkdə çətinlikləri varsa, biz bu məhsulları kənddən şəhərə pulsuz logistikasına onlara dəstək göstərə bilərik. Bəs belə məsələn, yəni bu yarmarka həm alıcılar üçün, həm də satıcılar üçün sərfəlidir. Bəs belə yarmarkaların davamlı olması gözlənilirmi? Tamamilə düz qeyd etdiniz. Satıcılar üçün ona görə sərfəlidir ki, sanitarik qaydalara riayət edərək burada rahat şəkildə satış təşkil edə bilirlər. Hər şey ödənişsizdir. Bütün növ ləvazimatlar, geyim, uniformaları, tərəzilər ödənişsiz təqdim edilir. Akta tərəfindən bütün məhsullar burada ödənişsiz olaraq yoxlanılır. Alıcılar üçün müsbət tərəfi ondan ibarətdir ki, rahat şəkildə bura gəlib yerli kənd məhsullarına münasib qiymətə əldə edə bilirlər. Əlbəttə ki, biz mütəmadi olaraq çalışırıq bayram vaxtları bu cür yarmarkaları təşkil edək və bayramların müddətinə görə də dəyişir yarmarkalar, yarmarkaların təşkil etmə günü. Amma bu yarmarkadan sonra, yəni bu günlər biz 5-6 üçün nəzərdə tutmuşduq həm Yasamal rayonunda və Nizami rayonunda təşkil etməyə. Əgər həm alıcı, həm satıcı tərəfindən tələb yüksək olarsa, yarmarkaların müddəti daha uzun ola bilər. Məlumat üçün çox sağ olun, təşəkkür edirəm. Bəli, əziz izləyicilər, siz də bu yarmarkaya gələrək könül rahatlığı ilə alış-veriş eləyə bilərsiniz. Çünki buradakı bütün məhsulların keyfiyyəti Qida Təhlükəsizliyi Agentliyi tərəfindən səyyar laboratoriyalarda yoxlanılır. Onu da vurğulayım ki, burada həm evinizə bazarlıq eləyəcəksiniz, həm də ki, yerli fermerlərə dəstək ola biləcəksiniz. Bizdən bu qədər. Pərvin, əlavə sualınız varmı? Yetər, ətraflı məlumata görə çox sağ ol, amma bir sual vardır. Leyla xanım qeyd edilər ki, yoxlamalar keçirilir. Yoxlamalar zamanı hansısa qayda pozuntusu nəzərə alınıb mı? Belə bir hal aşkar olunub mu? Bəs Leyla xanım, aparıcılarımız soruşur ki, hər hansı bir yarmarka təşkil olunan günlərdə qayda pozuntusu ya da neqativ bir hal qeydə alınıb mı? Ümumiyyətlə, nə kimi bu yarmarka, daha öncə təşkil edilmiş yarmarkalarda heç bir neqativ hal rastlaşmamışdır və biz mütəmadi olaraq həm fermerlərin, həm də alıcıların məmnuniyyətini izləmək məqsədi ilə Kənd Təsərrüfatı Nazirliyi tabeliyində Aqrar Tədqiqatlar Mərkəzi ilə birgə sorğular keçiririk və ötən, yəni Novruz bayramı münasibəti ilə 14 müxtəlif nöqtədə təşkil edilmiş müxtəlif kriteriyalara görə aparılmış sorğulara əsasən onu deyə bilərəm ki, məmnuniyyət səviyyəsi 90%-dən yuxarıdır və ötən yarmarkalar barədə tam hesabat agrotrade.gov.az səhifəsində həm ingilis, həm Azərbaycan dilində vardır.
Yəni, tamamilə şəffaflıq var. İstəyənlər də tanış ola bilərlər. Bizdən bu qədər. Hələlik. Təşəkkür edirik. Çox sağ ol ətraflı məlumata görə. Təşəkkür edirik. Çox sağ ol. Yetər. Elə Leyla xanıma da təşəkkür edirik. Ətraflı məlumatla bizi məlumatlandırdılar.